Davam edirik, əziz tamaşaçılarımız. Mən deyərdim ki, illərdir davam edən problemlər var ki, bu söhbət təbii ki, Qarabağ bülbüllərindən gedir. Bugün bu nöqtə olacaq. Bugün nöqtə olacaq. Nə üçün? Çünki artıq o dövr deyil ki, mənim indi qarşımda görəcəyiniz insan kimləsə çəkinsin, nə də o yaşı deyil. Murad Rızayev qonağımdır. Xoş gördüm Murad müəllim. Çox sağ olun. Biz sizinlə təxminən bir 10 il bundan öncə görüşmüşdük. Bəli. Xatırlayırsınız mı? Xatırlayıram. Mənim iş yerimdə. İş yerinizdə. O kadrlar da təqdim olunacaq, həm də ikili pəncərədə. O dövrdə görüşdük, düzdə o dövrdə biz Qarabağ bülbüllərinin digər məsələsi ilə bağlı danışırdıq. Son zamanlar tələbələr, son zamanlar bəzi tələbələr bu müəllimin əziyyətini niyə yerdən yerə vurur? Hörmətli tamaşaçılarımız, ötən verilişimizdə studiyamızın qonağı olan Tacir Şahmalı oğlunun Bayatı Şiraz haqqında dedikləri onun ustadı Murad Rızayevi bərk qəzəbləndirib. Hal-hazırda biz Murad Rızayevin fəaliyyət göstərdiyi yaradıcılıq mərkəzindəyik. Bu verilişdən sonra mən inansan o qədər əsəbləşmişəm ki, əlindən tutub böyüdüyüm tələbəm mənə qarşı belə çıxa. Öz tələbəm deyir ki, Tacir, bu ay çırazım mən improvizasiya eləmişəm. Aranızda nəsə bir problem var idi mi, yoxsa? Heç bir şey. Tələbələrimin, deyirəm, ən şıltağı, məni ən çox incidən, ən çox istədiyim tələbələrin biri odur. Bu işdəki, bu ki deyir improvizasiya mənimdir, mən büyünə qədər Tacirə olan zəhmətimi halal eləmirəm. Kaseti tapmışam, Tacir orada hamısını etiraf edir. Həmişə Allah qalır, həmişə Allah qalır. Sizin köylər istərdiyinizi vurmağa çalışdınız, həmişə, kimsə. Onun öncə bir fəxirdir. Sən o şey yaratmaq olur. Allah qalırdan o işi sən yarat, qur. Sən günləri ağlanmağından bayaçıladın, məni qaldırdı qoydu. Hörmətli tamaşaçılarımız, düz üzünə verilişindən sonra Qarabağ bülbüllərinin daha bir tələbəsi bizə zəng eləyərək öz iradlarını bildirdi. Düz Ağdam şəhərindən Bakıya gəldi. Sizə yəni göstərişi ustadınız verib yoxsa? Ustadım mənim İslam Rızayevdir. Yəni ki, bu Murad Rızayevlə əlaqəniz yoxdur? Mübahət Şiraz barədə yox. Amma başqa işlərdə bəli. İki nəfəs mənim orada o konsertdə iki nəfəsim var. Onu Murad müəllimin şəxsən özünün mənə göstərişidir, mən onu danmıram. Və bu gün də ona mənim də simpatiyam, hörmətim var, yolunda saxlayıram. Onun ilk ifaçısı İslam Rızayev olub, ikinci ifaçısı mən olub. Tacir müəllimdən öncə bunun ifaçısı siz olmuşsunuz. Bəli. Ustadınız bildirir ki, avtobusda gedirdi və mən orada fikirləşdim. Amma siz deyirsiniz ki, xeyr, o nə Hint yoldur, nə də ki, Bax yoldur. Bayat Şirazı mən. Sizə bayaq da dediyim kimi, Sulidin müəllimim olub mənim, ikinci sinifdə mənə vətən rədifli şeiri öyrədib. Mən onu Qarabağ bülbüllərinə gətirib orada ifa eləmişəm. İndi həmən yazı bizim Qızıl Fondda saxlanılır. İmprovizasiya bilirsiniz nəyə sayılır onlar? Onun o zil şöbəsi var. Bax üzərində. Niyə danışırsan, aqsaqqal adamsan? Xalq bilir, onlar nə qədər əməyimi yerə vursalar da, bütün xalq bilir, tanıyırlar. Danışacaq, indi səhhətinizdə problem var idi, Allaha şükür. Bir balaca, Yusif İsmizadə doktora bir gün elə buradan sizin sayənizdə ona böyük təşəkkür edirəm ki, uzun müddətdir televizirdən uzaq olmuşam, çağırırlar, heç bir kanala gəlmirəm. İndi ta el oldu ki, bir də Ağdam mən mənə getdim, ATV ilə getdim. İndi bir gün də qismət oldu, sizin kanala gəldim. Səhhətiniz yaxşıdır mı? Səhhətim indi yaxşıdır, mən minnətdaram Yusif İsmizadə doktora. Salamlayırıq burada. Çox sağ olun, böyük təşəkkür edirəm. Onun sayəsindədir ki, mən oturmuşam burada. Allah canınızı sağ eləsin. Çox sağ olun. 77 yaş olar. 77, bəli. 77, biraz əvvəl dediyi. İllərini bu sənətə qurban verib desək, düz çıxar. 62 il. 62 il. Hələ bəlkə də çox. Bu yaxınlarda bir tələbə baxışı dedi ki, Murad Rızayev Qarabağ bülbüllərini yaratmayıb. O deyil. Belə bir iddianız oldu hətta ki, Qarabağ bülbüllərini
Murad Rzayev yaratmayıb. Elbette. Yani kalırsınız bu fikirde. Bəli, elbette. Bu ağır ittihamdır. İttiham ne de iddiadır. Mən sözümün arkasında dururam. Mən 9 yaşım vardı 1963-cü ildə. İlk defa Qarabağ bülbüllərinin ilk salisti məndən mərhum Sədəm Məmmədov olubdur. Bu da bomba. Və bunlar bunu inkar eləyə bilməzlər, çünki bu faktdır. Kim idi rəhbəri? Kemal Bağırov idi, bir də Tamara xanım vardı. Tamara onun müavini idi, bəli. Bax, şeyiş bilsən, o xanəndədir. Xanəndədir, o bizim kollektivlə elə idi, sən deyən konsertlərə gedib eləmirdi. Tamara xanım adı çəkdi, bir də Kemal, Sədi müəllimin adını çəkdi. Sədi müəllim mənim tələbəm olub, amma o yox. Bax, şeyiş yox. Kemal və Tamara. Ancaq o, yaradıcılıq mərkəzi, o bax ki, mən necə ki, 50 ilə yaxın 10 metri işlədim. Kemal müəllim o baxları, səsinə əlaqədər bir şey yox idi. Ancaq rəqs idi orada. Rəqsinə böyle çıxırlar, Respublikaya gəlirlər. Qarabağ bülbülləri idi. Yox, rəqs kollektivi. Kollektiv. Adı var idi. Qarabağ bülbüllərini mən yaratdım. Xəlirza da dedi ki, Murad Rzayevin yaratdığı Qarabağ bülbülləri burada da var. Azərbaycan xalqının mənəvi sərvətidir. Və orada olan insanlar da hamısı bilirlər. Bəs niyə belə bir fikirlə səsləndirdilər? O fikirləri ona görə ki, onların mən gəliblər məməşdən qovmuşam. Qovmusuz? Qovduğunuz adamlar sizə qarşı çıxır? Bəli, bəli. Həmən bu, o günləri Araz Hüseynov çıxış elədi. Qardaşı Aydın sonra mal zəng elədi. Aydın da oturmuşdu orada. Yaşlı da olandı. Zəng elədi ki, mənim o qardaşım belə səhv elədi. Murad müəllim, salla bağışla. Dedim, ehtiyac deyil. Kim eşitdi ki, Azərbaycan eşitdi də, ona işlənən adam olma da, yad adam yoxdur. Dedi ki, Murad Rzayev. Zəng elədi, özü dil ağzı elədi, mağa qardaşı dil ağzı elədi ki, mən onu görmək istəmirəm. Zəhmətim haram olsun onlara. Hansına ki, mən əziyyət çəymişəm. Atası onun Nərman kişi. Gətirdi ikisini də yanıma ki, Murad müəllim, bunları götür ansambliyə. Götürdüm ansambliyə, konsertləri apardığımı. Ura, bura, sonra örgəndi, toylara getdi. Ancaq ola bilsin ki, bəzi adamlar adını çəymirəm. Bu, Şirazına mübarizə aparan adamlar. Onların dostu, toylar zat verir ona, ola bilsin, o kəlməni işlədi. Yəni, Tacir Şahmalıoğlunu deyirsiniz də? Yəqin ki, odur. Yəni, ona görə də... Və bu kitabdır, bu Qarabağ bülbüllərinin haqqında kitabdır. Bunu Surxay Ali Bəyli yazıb. Şair publisist. Bütün bunu adamlar bilir ki, bu adamda sərt söhbət olmaz. Hələ bir keçən verişdə də German Hüseynov. O da şair publisist. Onun da sözləri var. Orada bunu o yazıb. O da bizim verilişimizdə German müəllim açıqlama vermişdi. Söyləyinlə deyirəm, Tacir də məni yaxşı tanır, xətrim istəyir, mən də onu xətrim istəyirəm. O improvizasiya sırf Murad müəllimə məxsusdur. Murad müəllimə. Murad Rzayevə məxsusdur. Yəni Tacir elə buradan efirdən deyirəm ki... Gələn həftə orada qonaqlıq yeri gəlmişəm. Tacir, inşallah Tacir ki, sözün demiş və öz yolu olan sənətini... Bir təzə cığır açan, yol açan, davamçıları olan böyük bir sənətkərdir. Hansısa bir kiçik musiqi parçasının improvizasiyaya görə heç o mübahisəyə dəyməz. Çox adam zəng elədir ki, bu nə deməkdir, belə, nə bilmə, bunu hamı bilir ki, bu Murad Rzayevdir. O da necə yarandı, biz Moskvaya gedəndə... Bayat Şirazdan gedir söhbət. Yox, Bayat Şirazdan söhbət gedir, arzu oxumalıydı. El oldu ki, bunda alınmadı mən dediyim. Arzu, hansı arzu? Fərhadov. Fərhadov. Amma ən yaxşı oxuyanımızın biri olub. Həmən müddətdə o alınmadı onda. Tacir gəldi ki, məllim, mən bunu olar hazırlayayım. Dedim ki, hazırla. Bakıya konsertə gəldik. İnanırsan, nə qədər tarına mən ona məşğul oldum. Yollarını göstərdim. Gördüm ki, alınır. Oxudu. Mənim Hint musiqinəsinə də biraz marağım var. Orada da improvizasiyalar həddindən artıq çoxdur. Orada... Elə bir şeylər var, Hint musiqilərində. Ən onun güclüsünü Elnur Zeynalov oxuyub. Bayat Şirazov. Heç kim onun kimi oxumayıb. Bir dənə oxuyub. Heç bir oxumayıb elə. Bu söz söhbətlər çıxanda, gəzəndə bir müəllim kimi
Heç tacirlə üz-üzə gəlib danışmısınızmı bu barədə? Əvvəla məşbu televizorda çıxış eləyir, mənim xəbərim olmur çox vaxtlar. Ya belə fərdi olaraq da. Heç bir şey. Ağdam ben mənə gedəndə, Ağdama gedəndə. Mən bilsəydim ki, o da gedir, mən getməzdim. Ağdamda çəkilişə bilsəydiniz, tacir gelir, siz getməzdiniz. Getməzdim, əlbəttə getməzdim. Durmuşam o posta, orada postdan buraxırlar, yoxlayırlar. Bütün maşınlar zadı. Rəhmətli oğlum, onun maşınına gedmişdik. O, onu ta buraxmadılar, onda buraxılış yox idi. Balaca oğlum, Muska Meydiyada işləyən, Fərid. Bu maşından bizi apardı içəri. Yox, hələ oraya getməmişdən, dayanmış gözlürük. Bir də gördüm, kimsə daldan gözlərimi tutur. Mənim belə gözlərimi tutub. Sönüb baxanda gördüm tacir. Nə dediniz? Mən ona demədim, Sadət xanıma dedim. Dedim, bilsən bu gəlib, mən bura gəlməyəcəkdim. Gəlməyəcəkdim mən bura. Deməmişdilər sizə ki, tacir gəlməyəcək? Yox, heç nə deməmişdilər. Mən nə bilim, qəfildən onu gördüm. Dedim, nə qarım, qayıdım geri, dedim, ta hörmətsizlik olmasın. Bir belə adam gəlibdir, çəkir şobada əziyyə çəkiblər. Bəs bilirdiniz başqa tələbələrin gəlməyini? Bir də İlhamızı bilirdim. Amma demişdilər də sizə ki, amma tələbənin biri gəlir. Yox, İlhamız gələcək. Deməli, tacir də gələcək. İlhamız da gələcək, sonra gəldi, Nazım da gəldi. Sağ olsun, onlara böyük hürmətim var. Bu dəqiqə, inanırsan, İlhamız Paşaya musiqi məktəbi direktoru işlədi uzun müddət Əhməd Ağalda. Getdi orada musiqi məktəbində rəhbəri elədi. Sonra getdi ora, təzədən hələ utanmaz-utanmaz da qaydır orada, başına söhbətini orada saldı. Gəlsin ora, əlini o da Qurana bassın, mən də Qurana bassın. Ki, mən eləmişəm onu. Hə, indi də dana bilmir. Dedim ki, sən oxumusan, gözəl də oxumusan. Amma demə, o lazım deyil. Axırı Kənan oxudu, qəşək oxudu. Kənan qəşək oxudu, Kənan da yaxşı oxudu. Çox təyyar bayramın oğlu, qəşək oxudu.